Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Brilliant Dadaşova aparıcı Gülnar Səhliyarlının hamiləlik fotolarını təqdim edib. Axşam az xəbər verir ki, müğənni şəkillərin altından bu sözləri yazıb. Keçmişdə xanım qadınlar bacardıqları qədər hamiləliklərini bilinməməsinə səy göstərirdilər. Qaradərili və xidmətçi qadınlar isə hamiləliklərini gizlətməsələr də bu onlara qəbahət sayılmırdı. Çünki onlar ikinci dərəcəli insan sayılırdılar. İndi zənci qadınlardan örnək almaq dəb halına gəlib. Amma yenə qızların şəxsi keyfiyyətlərindən bəhs edir. Dəblə çağdaş olmaqla heç bir əlaqəsi yoxdur. Qeyd edək ki, Brilliant Dadaşova bu sözləri Show News səhifəsində şərh bölməsində yazıb.